yaz mübareğin yetin böyle güzel bayramlara. Evlerimizi təmizləmişik, biş dişimizi eləmişik, şirniyyatlarımızı hazırlamışıq, sürfəmizi bəzəmişik və ailəmizlə bir yerdə keçirdəcəyik. Hazırlıqda tamamlandı. Bəli, bəli. Allah hərbidə olan əsgərlərimizin də canını sağ eləsin. Sağ salamət onlar da evlərinə qayıtsınlar, bayramı ailələri ilə keçirsinlər. Bəs bayram qabağı qiymətləri sizi qane edirsiniz? Onsuz da belə deyim də, vərdiş eləmişik. Hər neçiyə olsa məcburuq alıb yeməyə. Ac qalası deyilik ki. Əvvəlki qiymətlərdən fərqi var ki? Fərqi var əlbəttə ki. Qalxıb, qiymətlər çox qalxıb. Amma hər halda yenə də alırıq. Belə indi koronavirus məsuliyyətləri var. Olmasaydı rayonlara gedib gəlmək. Planlarınız var idi, belə. Əslində mən Şamaxıdanam, elə rayondan gəlmişəm. Müvəqqəti buradayam bu günü. Rayonda keçirdəcəm bayramı. Bu il nəsə abuhava ilə də yoxdur bu koronadan dolayı. Belə də normal, adi yəni bayram kimi qeyd edirik. Bəli, etmişik. Bəli, fərqli var. Var, yəni bahalaşma var biraz, təbii ki. Harada keçirirsiniz, şəhər daxili yoxsa? Yox, şəhər daxili evdə, evimizdə. Qoz almışıq, fındıq almışıq, şəkər bura bişirmişik, paxlava bişirmişik. Bayram qabağı qiymətlər qanı edir sizə? Belə də. Yəni qiymət fərqi çoxdur. Bəli, bəli, qalxıb. Qalxıb. Bayramı harada keçirəcək? Evdə. Rayonlar, İnşallah Qarabağlıyam, torpağımıza icazə verəndə getməyə. İnşallah gedib orada keçirəcəm. Piş-düş, hazırlıq, təmizlik, belə işlər. Hazırlıq, bəs bayram qabağı qiymətlər sizi qane edir bu hazırlığı etdiyiniz? Vallahi elə həmişəki qiymətlərdir, günü-gündən qiymətlər qalxır. Yəni azalma ehtimalı yoxdur, qalxma ehtimalı var. Harada keçirəcəksiniz bayramı? Evdə təbii ki, uşaqlarımla. Rayonlara gedib gəlməkdə? Yox, mən özüm tibb işçisiyəm, yəni qətiyyən özüm də qarşıyam. Aha. Bugünkü vəziyyətdə, COVID-in bu qədər virusun aktiv vəziyyətində rayonlara getmək. Hətta qapı qonşuya belə getmək lazım deyil. Hər şey hazırlamışam. Ondan sonra ya qəşəng cüzlər, ondan sonra hər şey də. Maşallah. Bəs bayram qabağı qiymətlər sizi qane edir? Valla mən qane eləyir düzünə qalsın. Endirimlə alıram bəzin, çoxu. Qalanı da özümündür. Uşaqlar da kömək eləyir, Allah canlarını salamat eləsin. Bayramı harada keçirməliyirsiniz? Şəhər xaricinə gedəsiniz, rayonlara gedib gələcəksiniz? Yox, indi rayon məsələsi yoxdur. Çünki elə bir axmaq vəziyyətdir ki, indi ki. Hə, xəstəlikdir. Görürsünüz, maskada danışıram. Bu cür gözəl sifət maskanın içində itibdir. Evdə nə pişirmişik mama? Paxlava pişirdik, qoğal pişirdik. Bəs bayram qabağı qiymətlər sizi qane etdi mi? Bilirsiniz, nə deyim sizə, hər şey olur da. Yəni, əvvəlki qiymətlərinə fərq var? Bu yadımda deyil, nə var, fərq. Hər il olur da, bağalaşma, bayramdan qaba hər il olur da belə. Qiymət, hə. Bəs rayona getirdənlə indi koronavirus məhdiyyətləri var. Gələcəkmi? Yox, yox, biz getməyəcəyik. Yox da orada ki, biz gedək. Getməyəcək. Hələ ki, hazırlıq görməmişik. Bəs planımız yoxdur belə ümumilikdə? Ümumilikdə yox, elə bir planımız yoxdur. Bayram qabağı alış-veriş etmişsiniz? Sözün düzü evdə, bacım qızın nişanı idi, ona görə də evdə olmamışıq. İndən sonra hazırlaşacaq, inşallah. Hara getməyi düşünürsünüz? Ümumiyyətlə gedəcəksiniz, yoxsa şəhərdə? Evdə, hə, ailəmizlə, ancaq ailəmizlə keçirəcək. Bütün tədarüklərimizi, hər şey almışıq. İndi gün ortada gedəcəm, kebab tədarikü görəcəm, axşam üstə süfrəmiz bol olacaq, gəlib qonaq ola bilərsin. Hazırlıq görmüşük, evdə qonaq qəbul eləməyə hazırıq. Çərşənbə, axırıncı çərşənbədir. Bayram qabağı qiymətlər, qani edir? Bayraq qiymətlərdir, daha az olsa, çox olsa almalıyıq da, bayramdır. Amma almalıdır. Allah bütün xalqımı, fərq olsa da olmasa da, prezidentimiz sağ olsun. Pensiyanı çoxaldı da, indi ona qarşı. Sen də qəbul eləməliyik, almalıyıq. Şükür Allaha, yaxşı dolanlıq, bayramınıza mübarək olsun sizin də. Neçə-neçə bütün xalqımı təbrik edirəm. Neçə-neçə belə asudəli torpağımızı almışıq. Öz müstəqilliyimiz, öz canımız, ciyarımız, cəmaat xoşbəxt olsun. Özüm Gəncədənəm, uşaqlarım burada olur. Gəlmişəm,
Uşaqlar bura keçirməyə gəlmişəm, bəli. Mutlan, nəvələr burada yox, mən kəndəndim, mən qunağam. Mən burada da. Yox, yox, can. Ha, o çəki çıxırsa, canı nə deyir, canı nə deyir, nə deyir? Hara olsun? Qusarıyam. Qusarlısın, gedirsiniz bayramda qusara? Hələ getmir, uşaqlar gəlsin də. Uşaqlar gəlib aparacaq da mənim. Çox sağ olsun.